Salam əziz tamaşaçılar. Haqqın dərgahı verilişinin növbəti buraxılışında hər birinizi xoş gördük. Bu dəfəki efirimizdə orta əsrlərdə İslam mədəniyyəti və onun dünyaya töhfələri mövzusunu müzakirə edəcəyik. Həmsöhbətim Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, tarix üzrə fəlsəfə doktoru, dosent Rəşad Mustafadır. Rəşad müəllim, xoş gəlmisiniz. Xoş gününüz olsun. Rəşad müəllim, orta əsrlər İslam mədəniyyəti bəşəriyyətin intellektual və mədəni inkişafı üçün böyük töhfələr vermiş bir dövrdür. Ancaq müasir tarix yazıçılığı, bir baxıma avrosentrik tarix yazıçılığı dünya tarixinin bu əhəmiyyətli hissəsini sanki görməzdən gələrək, bu qırılmanı, tarixin bu bölümünü dövrədən çıxararaq bir tarix anlayışı, tarix fikri bizə təqdim edir. Mən sualıma belə başlamaq istəyirəm ki, orta əsrlər İslam mədəniyyəti, elm və fəlsəfənin, sənətin, incəsənətin inkişafına nə şəkildə töhfələr vermişdir? Bu töhfələrin təməlində hansı motivasiya və ya fikir yatır? Çox sağ olun Kövsər müəllim. Həqiqətən çox əhəmiyyətli bir nöqtəyə toxundunuz. Uzun müddət bu görülməzlikdən gəlir. Bu əlbəttə ki, bəzi yerlərdə qəsdli olub, bəzi yerlərdə istəməyərəkdən olub. Məsəl üçün, bunun ən əhəmiyyətli xüsusiyyətlərindən biri heç şübhəsiz kilsənin siyasətidir. Çünki uzun illər orada qeyri, bizdən olmayan kitablar, dırnaq arasında bizdən olmayan kitablar deyirəm, təqibə məruz qalıb, yandırılıb. Yəni bu təkcə İslama aid deyil, digər özlərindən olan digər məzhəbin kitabları və s. də yandırıldığı üçün, məsəl üçün, ən sadə bir şey deyim, İbn Sina olduğu kimi tələffüz edilərkən Avicenna adı ilə, İbn Xeysəm məsəl üçün Əl-Xazin və s. digər adlarla yayılmışdır və bu şəkildə tənqid edilmişdir. Bəzən olduğu kimi tərcümə eləyə bilməyib, məcbur olublar sözün əsl mənasını öz adlarına çıxsınlar. Ona görə biz məsəl üçün bugün deyəndə ki, Nəsrəddin Tusi, Toskanelli onun kəşfi nəticəsində Toskanelli də daha sonra Kolumbu ötürmüşdür və bunun nəticəsində Amerika qitəsinin kəşfində müəyyən irəliləyişlər əldə edilmişdir. Bu gün hətta şərq mədəniyyətində belə bəzən bu şübhə ilə qarşılana bilir. Amma doğrudan da İslam dünyası xüsusilə 8-ci əsrdən etibarən 13-cü əsrə qədər o qədər böyük bir elm dünyasında, mədəniyyətdə, yəni ümumiyyətlə sivilizasiya dediyimiz məsələdə, buna incəsənətdə, poeziyada, arxitekturada, memarlıqda hamısı daxildir. O qədər böyük bir irəliləyiş qət etmişdi ki, bugün belə biz onların hamısında, bütün həyatımızın sahəsində bunu görürük. Ən sadə bir şey deyim, məsəl üçün, bugün bu çəkiliş aparan kameralar İbn Heysəmin kamera obskurasının əsasını qoyduğu sistem əsasında hərəkət edilir. İbn Heysəm optikanın atası hesab olunur. Əgər o bizə olan bu sadə optik şeyləri kəşf eləməsəydi, qaranlıq otaq dediyimiz kamera obskuranı kəşf eləməsəydi, bugün heç bir bu kamera fəaliyyət göstərməzdi və yaxud ən sadə cəbr hesablamaları, Əl-Xarəzmi və o əlbəttə ki, bunların kökündə də tərcümə fəaliyyətləri dayanır. İndi onun haqqında da qeyd eləyəcəyik. Əl-Xarəzmi Hindistan alimlərinin tərcümələrindən yararlanaraq, Hind riyaziyyatçılarından yararlanaraq müasir bildiyimiz cəbrin əsasını qoyur. Əl-Xarəzmiyə iki maraqlı şey, bu gün də algebra deyirik, cəbir, eyni zamanda alqoritm deyirik, alqarazmi, Əl-Xarəzmi sözündən gəlmişdir. Müasir dövrdə istifadə elədiyimiz iki şey aiddir. Bu gün kvadrat tənliklərdir, daha sonra bu kökaltılardır, həmin bu tənliklərin, mürəkkəb tənliklərin həll olunmasıdır və s. Bunlar hamısı Əl-Xarəzminin fəaliyyəti nəticəsidir və yaxud kibernetikanın atası. Əlbəttə ki, biz bunları deyəndə bunlar hamısı belə deyək, ibtidai formadadır. Robotexnikanın atası olan Əl-Cəzəri, bu dirsəkli val, val dilləri, bu dirsəkli valın kəşfi eləyən həmin bu Əl-Cəzəri olmuşdur. Onun nəticəsində su saatlarıdır, ibtidai formada belə deyək, dəstəmaz aparatı alan şeylərdir. Bunlar kəşf edilmişdir. Yəni bu həmin bu məsələlər daha sonra istər Siciliya vasitəsilə, istər Əndəlüs vasitəsilə, daha sonra xas yürüşləri vasitəsilə Avropaya daşınmışdır. Məsəl üçün, bunlardan ən əhəmiyyətlisi hansıdır? Hollandiyada yayılmış olan külək yel dəyirmanlarıdır.
Don Kixotda və s. də görürük biz bunu. Əslində bunların kökü hardadır? Kökü şərqdəndir. Şərq mədəniyyəti xas yürüşlər nəticəsi ilə yel dəyirmanlarını, külək dəyirmanlarını İslam dünyasında tanış olub, yayılmışdı bunlar. Bu gün Avropada biz Hollandiyanın məsələn onu külək dəyirmanlarsız, yel dəyirmanlarsız və yaxud Cervantes, o Don Kixotu yel dəyirmansız biz təsəvvür eləyə bilmirik. Belə deyək. Yəni həddindən artıq çoxdur əslində bu nümunələr. Mərhəmətli və rəhimli Allahın adı ilə. Əlif, ləm, mim. Şübhə yoxdur ki, bu kitabı aləmlərin Rəbbi olan Allah nazil etmişdir. Yoxsa onlar Muhammed bunu özündən uydurmuşdur deyirlər. Xeyr. O Rəbbindən nazil olan bir haqdır ki, səndən öncə xəbərdar edən Peyğəmbər gəlməmiş hər hansı bir xalqı xəbərdar edəsən. Bəlkə də onlar doğru yola yönələlər. Rəşad müəllim, burada demək belə bir məsələni də qeyd eləmək lazımdır. Mədəniyyətlər heç bir zaman tək başına ortaya çıxmır. İslam mədəniyyəti də tək başına ortaya çıxmayıb və dünya tarixi əslində bu mədəniyyət mirası insanların mədəni qazanclarının bir-birinin üstünə əlavə edilməsi ilə ərsəyə gəlir. Yəni bugün qədim Yunan mədəniyyəti bir baxıma özündən əvvəlki Hind, Çin, Mesopotamiya mədəniyyətinin üzərində qurulmuşdu. Necə ki, İslam mədəniyyəti bu mədəniyyətlərdən müəyyən ünsürləri alaraq inkişaf elətdirirdi. Eyni zamanda bugünkü mədəniyyət də öz köklərini bu şəkildə İslam mədəniyyətindən müəyyən şeyləri alaraq yüksəlir və bu mədəniyyətlərin bu şəkildə inkişafı və yer dəyişməsi daimidir. Yəni, heç bir mədəniyyətin, heç bir sivilizasiyanın tək əlində deyil. Bunlar bu şəkildə davam edir. Və xatırlayırsınızsa, ilk 8-ci əsri qeyd ediniz, mən elə oradan soruşmaq istəyərdim. İslam dünyası, İslam cəmiyyətləri başqa mədəniyyətlərlə qarşılaşdılar və onlara qarşı bir kompleks bəsləmədilər. Onları aşağı görüb, lazımsız görüb, onlardan imtina etmədilər. Əksinə, o türdən, o mədəniyyətdən faydalanmaq istədilər və burada Beytül Hikmə mərkəzli tərcümə hərəkatlarını mən istəyərdim ki, buna bir toxunaq. Bu mədəni intibahın bir baxıma başlanğıcı oldu. Buna aydınlıq gətirərdiniz, biraz istəyərdim tamaşaçılarımız üçün. İmperiyaların adətən bir mərkəzi olur. Məsəl üçün Roma. Mərkəz Romadır və yaxud İranda biz bilirik də Ekbatan və s. bir mərkəz olur adətən. Çox maraqlıdır ki, İslam xilafətində bir neçə elm mərkəzi var. Mərv özü bir mərkəzdir. Cundi Şapur deyilən bir mərkəz var məsəl üçün. Bağdad, Qahirə, Dəməşq, Əndəlüs, Kordova məsəl üçün. Bunların hamısı fərqli-fərqli mərkəzdir. Bunların səbəbi nədir? Bunun ən böyük səbəbi hər mərkəzdə Hindistana yaxın olan yerdən Cundi Şapurdan Hind alimlərin əsərlərini tərcümə eləyirlər. İranda olan, yəni köhnə Sasani imperiyası, İran demək, İran coğrafiyasından olan əsərləri bir tərcümə eləyirlər. Dəməşqdə, Yunanlara yaxın olan yerdə bu ərazilərdə Yunan əsərləri, Nassuri əsərlər, Suryani əsərləri bir alimlər yığışıb tərcümə eləyirlər. Qahirədə, yəni o dövrdə Qahirə daha sonradan Fustat və s. ərazilərdə orada Qıpti əsərlər, Koptların əsərlərini tərcümə eləyirlər və bu əsərlərin hamısı nəyə görədir? Quranın oxu əmri var. Əmr eləyir. Hədislərdə elmə təşviq edilmə var. Yəni, sizə tanış olmayan hər şeylə, sizin bilmədiyiniz hər şeylə tanış olun. Elmə sahib çıxın. Motivasiyası ilə hərəkət eləyərək özlərinə aid olmayan şeyləri öyrənirlər. Məsəl üçün, siz bilirsiniz, Xəlifə Ömər daxil olduğu zaman İran, buranın idarəsi zaten var, idarəçiliyi var, idarəçiliyi onlara buraxır. İqtisadi idarəçiliyi olsun. Çünki görür ki, qabaqdakı insanlar, yəni o əmanəti öz sahibinə vermək baxımından. Eyni şəkildə elmdə də, elmdə bizdən üstündülərsə, onlardan elmi öyrənəcəyik, təfəkküründə fəaliyyət göstərirlər və bunun nəticəsində siz düşünün ki, Almagest əsəridir, Evkliddir, Ptolemeydir, bunlar yəni elm itmir. Bu gün belə bizdə olan istər Sokrat olsun, yəni Sokrat da Platondan gəlmir, yəni Platon olsun, daha sonra Aristotel olsun. Bu əsərlər bizə qalan hansı əsərlərdir? Hamısı ərəb dilindən Latın dilinə tərcümə, Latın dilindən də müasir dillərə tərcümələrdir hamısı.
ərəblər burada bir keçid rolunu oynamışdılar. Ərəblər bizə bunları ötürmüşdülər. Bu mirası ötürənlər rolunu oynamışdılar. Əvvəlcə Əməvilər dövründə fərdi şəxslər bunları tərcümə etmişdi. Xalid bin Yeziddir və s. Daha sonra isə müsəlman hakimləri, hökmdarlar bunlara böyük müəssisələr təşkil eləmişdilər. 762-ci ildə Bağdad şəhəri qurulandan sonra qurduğu digər şeylərdən biri 10-15 il içində Beytülhikmənin təsisi 8-ci əsrdə olmuşdur. Hətta bu o qədər üstün səviyyəyə gəlmişdir ki, düşünün ki, ilk fabrik, ilk zavod sənaye müəssisəsi. İslam dünyasında nə olub? Kağız fabriki qurulub. Bunlardan birincisi Bağdadda, daha sonra Orta Asiyada Səmərqənd kağızı hətta indi də məşhurdur Səmərqənddə və digəri Qahirədə, digəri isə Əndəlüsdədir. Yəni, və bunlara böyük təşviqlər var idi. Bəli, təşviqlər var. Günümüzdə belə qoca kişiləri görürsünüz, yerdə kağız görəndə deyirlər ki, kağız müqəddəsdir, yerdə bilmirsən içində nə var. Yəni atmazlar, eləməzlər və s. və ilaxır. Biz bəzi şərq ölkələrində görürük, kağızın özünün müqəddəsliyinə inanan insanlar var və təşviq var və dövlət tərəfindən də siz görürsünüz ki, məsəl üçün Azərbaycanın özündə şairlər məclisi, alimlər məclisi, bunlar məsəl üçün biz Şirvanşahlar dövlətindən Xaqaninin, Beyləqaninin, Mücirəddin Beyləqaninin və digərlərinin hansı yüksək səviyyədə olduqlarını, saxlandığını bilirik. Səlcuqlu dövründə, ondan əvvəl, yəni mən özüm Azərbaycan mühitindən verirəm ki, daha anlaşılan olsun. Bu sadəcə mərkəzə aid olan bir şey deyil. Yəni ən ücrada olan Şirvanşahlarda belə və yaxud belə deyək, bizim digər dövlətlərdə belə bu elm hər zaman təşviq edilir və nəticədə də Nizamiyə mədrəsələri, Qazaniyə mədrəsələri kimi böyük belə deyək mədrəsələr meydana gəlir və elm inkişaf edir və bunu eləyərkən də, alarkən də müəlliflik hüququnu pozmurlar. Məsəl üçün Hesab əl-Hind deyir Xarəzmi yazarkən, Hindlilərdən götürmüşəm deyir və yaxud Əhd-i Bukrat, Hippokrat andını tərcümə eləyirlər. Məsəl üçün Zəhravi də ən böyük tipdir. Bu Zəhravi necə bir insandır? Zəhravi ilk dəfə qızılca və çiçək xəstəliyini təyin eləyən insandır. Eyni zamanda bizim ilk bu skalpeldir və s. bu neştər bu kimi cərrahiyyə əməliyyatlarını, narkozu ilk verən insandır. Bu katkut dediyimiz bu tibbi ipi istifadə edən insandır. Bunlar özündən əvvəlki insanların müəllif hüquqlarını da pozmurlar. Yəni bu dərəcədə böyük insanlardır və qeyd edirlər. Yəni burada bir problem də yox. Mən burada həmin o dövrlərdə 8-ci əsrdəki o tərcümə fəaliyyətlərində xatırlayıram. Cəmiyyətin ən zəngin şəxsləri tərcüməçilər idi. Bəli. Yəni tərcüməçilərə yüklü miqdarda, çox miqdarda məvacib verilirdi və onlar bir baxıma təşviq olunurdu. Həqiqətən o vaxta qədər İslam cəmiyyətinin içərisində, İslamın yayıldığı coğrafiyalardakı və onların kənarındakı mədəniyyətlərdə olan əsərlər ərsəyə gətirildi, tərcümə edildi. Günümüzdə kimi adları gəlib. Bəli, bir çox əsərlər var ki, onlar İslam dininin, İslam alimlərinin nəql etməsi ilə bugün yaşayır, varlığını qoruyur. Burada bəzən müəyyən fikirlər səsləndirilir ki, İslam dini, təbii ki, bu müəyyən dövr inkişaf elədi. Hardasa 12-ci, 13-cü əsrlərdən etibarən İslam cəmiyyətində elmə töhfələr baxımından bir stabillik və ya tənəzzülün başlanğıcı deyək bir dövr yarandı. Bunu bəzən dinlə əlaqələndirənlər olur. Böyük İslam alimlərinin fəaliyyətləri ilə, İslam dünyasında elmin və fəlsəfənin sıxışdırılması ilə əlaqələndirənlər olur. Buna münasibətiniz necədir? Hətta belə deyək də, birbaşa Qəzali ilə əlaqələndirənlər olur. Əslində, hansı ki, Qəzali özü Avropa fəlsəfəsinə böyük təsir eləmiş adamlardan biridir. Məsəl üçün, təsəvvüflə əlaqələndirənlər olur, amma Dante Alighieri'nin 20-ci əsrdə belə bir fikir irəli atıldı ki, İlahi komediyası Mühyiddin Ərəbidən götürülmüş, səhv eləmirəmsə, Kitab-ül İcaz əsərindən götürülmüş fikirlərlə oradan yazılmışdır. Yəni, əslində elə Qəzalinin özüdür, daha sonra Mühyiddin Ərəbidir və yəni bunlar əslində çox böyük təsir eləyib. Yəni, bunun din təşviq eləyib əksinə, axtarmaq, oxumaq, araşdırmaq. Məsələn, mən sizə sadəcə bir şey deyim. Niyə riyaziyyat dayandığı yerdən birdən-birə inkişaf elədi ki, İslamda? Niyə astronomiya dayandığı yerdə inkişaf elədi ki? Bunun bir səbəbi var. Müsəlmanlar İslam dünyasından, Məkkədən, Mədinədən uzaqlaşdıqca dedilər ki, biz istiqamətimizi necə təyin eləyək qibləyə doğru? Məcburiyyət yarandı ki, Məkkəyə doğru düzgün namaz qılaq.
Bunun nəticəsində ulduzlara baxıb düzgün və yaxud namaz vaxtlarını necə təyin eləyək? Məcbur astronomiya. Yəni burada din bunları əksinə namaz vaxtlarını təyin eləmək, daha sonra doğru coğrafi yeri təyin eləmək, əksinə bunları riyaziyyat və astronomik biliklərini inkişaf etdirmək məcburiyyətində qaldı və yaxud nə bilim o sahur və iftar vaxtlarının doğru təyin edilməsi. Əksinə bir məni təşviq elədi və yaxud o bəzi ayələr var. Bilirsiniz ki, hər zaman geosentrik nəzəriyyə mərkəzi planda olmuşdur. Yəni ki, yer sabitdir, Günəş və digər planetlər onun ətrafında dövr eləyir. Quran ayələrini oxuyanda müsəlmanlar əksinə bunun belə olmadığını gördülər və daha sonra Birunidir, eyni zamanda Fərqanidir və digərləridir. Bunlar dedilər ki, yox, deyəsən elə daha diqqətlə baxdılar Quran ayələrindən yola çıxaraq və dedilər ki, yox, nəinki yer Günəş ətrafında fırlanır. Hətta sən demək yer özü də öz oxu ətrafında və Günəş də öz ətrafında oxunur və siz daha yaxşı bilərsiniz bunların ayələrini və onlar da özləri müəyyən bir dövr ətrafında. Amma bunu düşünün, neçə əsr bundan qabaq bu şeyləri dediyinə görə xristian dünyasında insanları yandırırdılar. Bəli, İslam dinində də müəyyən radikal yanaşmalar olmuşdur. Amma biz bunlara həmişə nə deyirik? Radikal yanaşmalar deyirik. Çünki İslam dini ilk dövrlərdə, xüsusilə belə şeylərdə elmin, mədəniyyətin hər zaman inkişafına dəstək vermiş. Məsəl üçün biz azı bu arabesk stili deyirik, kalliqrafiyanı deyirik, bu məscidlərdə mukarnası deyirik, günbəzlərin inkişafını deyirik. Hər zaman tətbiq etməkdən vaz keçməmişdir. Mərhəmətli və rəhimli Allahın adı ilə. Əlif, Ləm, Mim. Bu, hikmətli kitabın ayələridir. Xeyrxax əməl sahiblərinə doğru yol göstəricisi və rəhmətdir. O kəslərə ki, namaz qılır, zəkat verir və axirətə qətiyyətlə inanırlar. Onlar öz Rəbbindən gələn doğru yoldadılar. Məhz onlar nicat tapanlardır. Leonardo da Vinci gəlir Osmanlı sarayına, deyir ki, Boğaz körpüsünü düzəltmişəm, süsün və s. və ilə. Bunlar deyir ki, bu geridə qalmış gavur kimdir gəlib bura, bunu göndərin getsin və o nə edir? Fransaya gedir və Fransada bilirsiniz ki, Renesansın möhtəşəm nümunələrini yaradır və yeni bir başlanğıc başlayır. Bəlkə də Leonardo da Vinci Osmanlıya gəlsəydi, yeni bir nəfəs versəydi, biz təmiz bir ki, Leonardo da Vinci'nin özünün də faydalandığı adam kimdir? Əl-Cəzəridir. Yəni o xüsusilə bu sahələrdə. Yəni mənə elə gəlir ki, bu üç məsələ, bir coğrafiyanın geri qalması, iki, daha sonra bu özlərinin kağız məsələsinin mətbəəyə keçə bilməməsi, üçüncüsü də özlərinə həddindən artıq üstünlük verib, bizi heç vaxt keçə bilməzlər təfəkküründə olmaları İslam dünyasının böyük ehtimal ki, geridə qalmasının ən böyük səbəblərindən biri olmuşdur və ümid eləyək ki, nə vaxtsa da aradan qaldıracaqlar. Siz çox doğru qeyd elədiniz ki, bu məsələnin tək tərəfli izah eləmək mümkün deyil. İslam dünyasındakı bu texnoloji cəhətdən üstünlüyün əldən getməsi həm bu kimi daxili səbəblərlə əlaqəlidir, sosial səbəbləri var. Eyni zamanda bunun tarixi, siyasi, hərbi tərəfləri də var. Burada Monqol yürüşləri, xaslı səfərləri, yəni iqtisadi məsələlər, mərkəzləşmiş dövlət quruluşlarının daha çox ümumi mədəniyyət hövzəsinin parçalanması. Bəli, burada bir çox cəhət var. Amma buradan çıxara biləcəyimiz məna bundan ibarət ola bilər ki, İslam dini elmin, mədəniyyətin inkişafına hər zaman dəstəkdir və buna maneə törətmir. Bu motivasiya bu gün də davam edə bilər. İslam mədəniyyəti içərisində elmin inkişafına töhfə verəcək şəxslər, gənclər bu gün də yetişir. Elmdə, texnologiyada irəli gedən beyinlər, zehinlər hələ də var. Dolayısıyla bunlar bir harmoniya şəklində bir-birini tamamlaya bilər. Rəşad müəllim, mən sizə təşəkkür edirəm. Bu mövzu çox geniş mövzudur, müxtəlif aspektləri olan bir məsələdir. Amma qısa vaxt ərzində məncə bu mövzunu kifayət qədər əhatə edə bildik. Təşəkkür edirəm gəldiyiniz üçün və maraqlı fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Sağ olun. Əziz tamaşaçılar, bununla da efirimiz başa çatır.
Haqqın dərgahı verilişinin növbəti buraxılışında görüşmək ümidi ilə sağ olun, salamat qalın.